Deməli 67-ni də yazdık. Dedi 17-ni böldük 2-yə 8.5. Keçək 68-ə. Uyğunluğunu müəyyən edin. H üçbucağın hündürlüyü, r er, xarici çəki çevrən radiusu. 1-ci 68-də baxıram 1-ci üçbucağa. Üç tərəfin hər birinə bir dənə xətt qoyulub. Beləliklə bu bərabər tərəfli üçbucaqdır. Bərabər tərəfli üçbucağın hündürlüyü və ə, xarici çəki çevrəsinin radiusu haqqında məlumat soxlaşacaq. A-nı oxuyuram, üçbucağın bütün hündürliyə təpə nöqtəsində kəsişir. Xeyr, bərabər tərəfli üçbucaqda daxilində kəsişir. H = AB * AC / C bərabər tərəfli üçbucaqda elə bir qayda yoxdur. C, -bə -C bəndi H = AB + AC / 2. Biz bundan artıq bir neçə və istifadə elədik. Deydik tərəfi vururuq, üç aşağı bölürük ki, edir hündürliy. Biz 3-ə bölürük, deyirdik xarici çəklən çevrən radiusudur. 6-ya bölürük, deyirdik daxilə çəklən çevrən radiusudur a b-nin çoxaltdığı üç, təcə vurub 2-yə böləndə də olur hündürlük. Yəni birə c uyğun gəldi. r er, içində bir ac elə bir qayda yoxdur. Bir də üçbucağın hündürlükləri uzantılarının kəsişmə nöqtəsi üçbucağın xaricinindədir. Bu da e, çörbucağın üçbucağın xassəsidir. Bərabər tərəflilik bucaq it bucaqlı üçbucaq. Sonra 2 iki, ikinci üçbucaq düzbucaqlı üçbucaq olduğunu görürəm. E, üçbucağın bütün hündürlüklə təpə nöqtəsinə kəsişir. Bəli, e, a düzbucaqlı təpəsinə kəsişir. 2-yə uyğun gəldi. a b-dir və AB h AB vur AC böl BC idi. Deməli AB bir katet vur AC böl BC bəndi. Budu çünki biz düzbucaqlı üçbucağın sahə düsturunu nə yadımıza salsaq, üçbucaq sahəsi AB vur AC böl 2, həmçinin h vur BC böl 2-dir. O sahə düsturundan alınır ki, AB vur AC bölünsün BC elə 10 hündürlüyü eləyir. 2 həm də uyğun gəldi C bəndi. Bir də üçüncü körbucaqlı üçbucaqdır. Bunda da üçbucağın hündürlüklərinin uzantılarının kəsişmə nöqtəsi üçbucaqın xaricinədir. Buna da e bəndiyə gəlir. Burada 1/2 AC uyğun gələn variant yoxdur. Yəni xarici çəklin çevrəsinin radiusu hansı tərəfinə bərabərdirsə, bu bilirik ki, düzbucaqlı üçbucağın düz xassəsidir. Lakin burada AC deyil də hipotenuz -hi, BC edib. Əgər bu BC bölünsün 2 olsaydı, götürəcəyik. 69 da yenə həmin məntiq əsasında sadəcə e burada bərabər tərəfi bu düzbucaqlı şurbucaqlı üçbucaqda düz qaydaları bilib bilməyimiz kifayətdir. Yəni sıfır nəzəri bir sualdır belə deyək. <coughs> Baxaq, 70-əm. ABS düzbucaqlı üçbucağında AB-ci düzbucaqlı üstünə O nöqtəsi mərkəz daxilində mərkəzi O nöqtəsində olan bir dairə çəkilib. Bura düzbucaqlıdır. B-dir, C-dir, A-dır. Uyğunluğu müəyyən edin. 1-ci halda deyir ki, bucaq OAC 35 dərəcədir. O AC bura 35 dərəcədir. Bizə toxunanlar toxunanlar arasından xətt keçsə, bu bilmirəm necə olur, amma gedib çevrənin mərkəzindən keçsə, bu yarıya bölünəcək bucaq. Yəni bura 30dusa, 35dilsə, şərtdə verilib 35dir. Bura da 35 sətacədir. Yəni çünki baxıram, bu 10 mərkəzdən bu tərəfə də qədər məsafə ERdir, bura qədər məsafə ERdir. Yəni bu nöqtə tərəflərdən eyni məsafədədir. Bu da təmbəlinin xassəsidir də, bir tərəfim üç bucağın tərəflərindən eyni məsafədə olmaq. Bura 70 oldu, bura 90, bura məcburi 20 dərəcə oldu. Biz də OBA-ya baxaq. Deməli OBA. Deməli 30, 70, 90, bura 20. Yenə bu da təmbələn olduğunu öyrə. 10 10 dərəcə uyğun gəldi. Deməli, OBA 10 dərəcədir. 1-ə oldu B bəndidir. 1 də AOC, AOC 90 bu da yenə təmbel olduğu üçün 45, burada 35. Elədir, 80, 180-dən 80 çıxdım, burada oldu 100 dərəcə. 2 uyğun gəldi. 1-ə həm də uyğun gəldi, E bəndidir. Keçək ikinci. Bu üçbucağı biraz böyük çəkim. Yenə eyni şəkildə çəkdim. <laughs> A, B, C və O. Şərt verilib ki, OBC 37-dir. OBC bu bucaq 37 dərəcədir. Dedim ki, bu xətt təm böləndir, mərkəzdən keçdiyini öyrə. Ona görə bu bucaq da 37 dərəcədir. Nə oldu? 60 + 74 dərəcə B bucağı. Bura 90-dır, cəm 180 olmalı idi. 90-dan da 74 çıxanda elədi deməli 16. Deməli bu bucaq 16-dır. Bu bütövlükdə 16-dırsa bura 8-dir, bura da 8-dir. Yəni nə oldu? E, OBA OBA oldu 37 dərəcə. Yə, OBA. OBA oldu 37 dərəcə. Elə bir variant yoxdur. Sonra e, ikinci bir hal. AOC A o c. Bura 8-dir, bura da 90-ın yarısıdır da. 45 % 8 53. 180-dən də 53 çıxanda elə 127. -di. Yəni 2-yə bir dənə 127. -di. D bəndi uyğun gəldi. Keçirəm 3-cü hala. 3-cü halda A-dır, B-dir, C-dir, O-dur. O AB-ni 21 verib. O A B-ni bura 21 Bura 21 olduğundan görə OAC də OB-yə, OAB-yə bərabərdir. Bura da 21, elədi 42. 90 buradır, 42 buradır. Bura nə qədər olacaq? 90-dan da çıxdım 42-ni. Yəni bununla bunun cəmi 90 olmalı idi. 90-dan 42-ni çıxdım, elədi 48 dərəcə. Deməli bu bucaq 48-cisə yarısı onda 24 dərəcədir. Yəni şərhdə OB-ni -yəni soruşur. OB A 24 dərəcədir. Üçə yuğun gəldi. A bəndidir. Bir də Artıq D ilə Y-dən istifadə eləmişəm. Onca D-yə heç bir nə uyğun gəlməyəcək. Əlbəttə ki, yoxlayaq yenə də. A O C. A O C-ni tapaq. 21 90-ın yarısı 45, elədir 66. 180-dən də 66 çıxıb bu bucağı tapıram. 180-dən də çıxanda 66 2, elədir 4 114 dərəcə. 114 dərəcə olan yoxdur. Elə uyğun gəlir 1 B-yi 2-dir, 3-də A. Sonra 71 nömrəli məsələdə yenə sadə məsələdir. İki bucağının cəmi 90 dərəcədir. Yəni bu düzbucaqlı üçbucaqdır. Məcburi üçüncü bucağı 90 olacaq. Düzbucaqlı üçbucaqdır. Xarici nəcəylə çevrən radiusu C/2, daxilə nəcəylə çevrən radiusu a+b-c/2 olacaq. C-yə e birə uyğun gələcək. İki bucağı 60-dırsa məcburi üçüncü bucaq da 60-dır. Cəm 180 olmasından görə Bu bərabərtərəfli üçbucaqdır. Xarici çəklən çevrəsinin radiusu a cos(3/3), daxili çəklən çevrəsinin radiusu isə a cos(3/6)dır. Üç üçün, Üçüncüsü isə bir bucaq 30-dur, digəri 120-dir. Keçirəm e, sinuslar teoreminə. E, a tərəfi böl sinus alfa bərabərdir 2 yer olduğundan bizə demişdik ki, əgər 30 dərəcə varsa, onun qarşısındakı tərəf elə xarici çəklən çevrəninin radiusudur. Ona görə elə bunun tərəfi də ə radiusu da a-ya bərabər oldu. 3-ə yaxın gəldi, a bənd. Burda 72, 73 nömrəli məsələlər sadə məsələdir. Sinus teoremindən istifadə edilib. Həll edirsiniz, əvvəlində bunlar aydın nöqte edirik. İki bucaq verilib, 180-dən bunların cəmini çıxıb üçüncü bucağı tapırsınız. AC böl həmin bucağın sinusu bərabərdir 2R er məsələsini həll edib cavabı tapırsınız. Sonra 74 daxili bucaqların dərəcə ölçüləri 1 2 3 nisbətində olan üçbucağın böyük tərəfi 10-a bərabərdir. Yenə cəmləri 180-ə bərabərdir. Bucaqları tapırsınız. x üstə 2x üstə 3x 180-də alacaqsınız. Sorudan bucağın biri 30-dur, 60-dur, 90-dur. Sonra hipotenuzu, böyük tərəf 10, hipotenuz verəndən sonra 30 dərəcə bucaq xassəsindən istifadə edib digər iki kateti tapırsınız. Sonra da e, daha doğrusu xarici çəkilən çevrəsinin radiusunu tapır. O 10 olduğunu öyrə. Onun da yarısı 2 5 e, elədi. Məsələn bitdi. 76-da deyir, e, düzbucaqlı üçbucağın daxilinə və xaricinə çəkilən miç çevrə radiusları 2, 2 və 6.5-dir. Böyük katetini tapın. Verilən şərtləri qeyd eləyək. Deməli, 76-da deyir ki, düzbucaqlı üçbucağın daxilinə çəkilən, yəni kiçik r a + b - c / 2 bərabərdir 6 tam. Daha doğrusu, deyir ki, daxil çəklən 2-dir. Bu 2-yə bərabərdir. Xarici çəklən, yəni böyük r isə, bir də deyirəm ki, c böl 2-yə bərabərdir. Bu isə deyir ki, 6 tam 0.5-dir. Burdan mən c-ni tapıram da. Hipotenuz nəyə bərabərdir? Yəni e, 2-ni vurdum 0.5-ə, 13. Gətirib burda c-nin yerinə 13-ü qoyuram. Olur a üstdə b - 13. 2-ni İki, 2-yə vurdum, 4. Onda a üstdə b nə oldu? 17. Bu bir tənliyim. Digər yandan da bilirəm ki, a-nın kvadratı üstə b-nin kvadratı c-nin kvadratına bərabərdir, yəni Pifaqor teoremi. O da 169. İndi bu məsələni həll edib katetlər tapmaq lazımdır. Eee, belə bir əvəzəmə aparıb, belə deyim, b = 17 - a. Burada b-nin yerinə 17 - a-nı qoysam, olar a-nın kvadratı üstə 17 - a-nın kvadratı bərabərdir 169 a-nın kvadrat, burada da bir də a-nın kvadratı var, 2a-nın kvadratı. Bunu e, 17-ni a-ya vurdum, 2-yə vurdum. -34a üstə 17-nin kvadratı 289 çıxdım 169 bərabərləşdirdim 0-a. Sonra hələ də 2-yə böldüm. 2a-nın kvadratını 2-yə böldüm, a-nın kvadratı. -34-ni 2-yə böldüm, -17a. 289-dan 169 çıxdım, 120. E, 120-ni də 2-yə böldüm. 60 = 0. Kvadrat tənliyin diskriminantını həll eləsəm, 17^2 = 289 - 240 = de 49. Onda a nəyə bərabər oldu? -17 + -7 / 2. Mənfisini götürmürəm, tərəf mənfi ola bilməz, toplus müsbətin götürürəm. Mənfi -b 17 və -1 müsbət 17 mən 17 mənimisimiz 17 + 17, 17 bölək indi 2 nə həll olacağıq 17 üstə 7 24 yarısı 12 17 - yarısı 5 sadəcə bu simmetrik tənlikdir bunları yerinə aparıb qoysam b-ni də alaram 5 12 çünki 17-dən 12 çıxdım 5 17-dən 5 çıxdım 12 yəni katetlər 12 və 5-dir böyüyü də olacaq 12 burada böyük katet sözdür 76-da edəcəksən 12 Sonra gəlir deməli 77 də eyni tiplidir davam edə indi gələk 78-ə. Deməli deyir ki tərzəyin qolları diametri AB olan yarım dairə üzərində K nöqtəsinə bəлки edilmişdir. Deməli bizə bir dənə yarım dairə verilib. Bura A nöqtəsi, bura B nöqtəsi, burada bir dənə K nöqtəsi var. Bu bucaq alfa adını qoyuq, bura beta. Ə, AK və BK qolları, yəni bu xəttlə bu xətti birləşdirir. Uzunluğu də, və qolların uzunluğu dəyişə bilər və bu zaman K nöqtəsi yarım dairə üzərində hərəkət edir. Hərəkət zamanı alfa bucağı ən azı 30, ən çox 45 olursa, beta bucağı hansı aralıqda qiymətlər alır? Yəni bu nə deməkdir? Yəni bu hansı bir dəzgahdır? Bu yarım dairə üzərində bir K nöqtəsi başlayıb hərəkət etməyə. Məsələn, müəyyən müddətdən sonra tutaq ki, gəlir o nöqtə K nöqtəsi çıxır bura. Bu bucaq nə oldu? Kiçildi. Çünki qarşısındakı tərəf kiçildi. Müəyyən müddətdən sonra K nöqtəsi gəlir bura. Bucaq bir az da kiçildi. Və bizə deyir ki, bu kiçik bucaq ən azı 30-dur. Ən çoxu isə məsələn 45 dərəcə ola bilər. O zaman beta hansı aralıqda ola bilər? Mən isə bilirəm ki bu, bu düz bu dəzgahın qolları uzunluqları nə olursa olsun yarım dairə üzrə hərəkət etdiyindən bu mərkəzi bucaqdır. Diametr əslində bu çevrədə. Diametrə görənlən bucaq düz bucaqdır. Yəni bu bucaq həmişə 90 dərəcədir. Ona görə beta nə olacaq? Mən 90-dan alfa nı çıxacam. Əslində 90-dan alfanı çıxacam. Onda beta nə ola bilər? Bir dəfə 30 olur, beta 60 ola bilər ən çoxu isə 45 ola bilər. Beta da ən azı 45 ola bilər. Və digər yandan 30-dan 45 arasında da qiymətlər alırdı. Ona görə bunun ən kiçik qiyməti 45-dir, ən böyük qiyməti 60-dır və onlar arasında da qi e, digər qiymətləri ala bilər. Məsələn, tutaq ki, deyək ki, alfa 30 və 45 olmasın, olsun məsələn 50 e, 50 də ola bilməz, 40 dərəcə. 90-dan 40 çıxdım 50 dərəcə. Yəni bura arasında siz digər qiymətləri də ala bilərsiniz. Yəni ən böyüyünü, ən kiçikini tapdıq alfa dəyərti deyirəm. Bu beta-nın qiyməti ilə bu ən böyük ənkişi qiymətinin arasında yerləşəcək. 79 da yenə 78 tiplidir. Yenidə gəlir yeni bir başlıq. Çevrənin daxilinə və xaricinə çəkilmiş çoxbucaqlılar. Yəni əslində burada ə, çoxbucaqlı və dörbucaqlılar dərsinindən geniş istifadə oluna bilər. Sadəcə burada zəruri 2 dənə ən çox istifadə edəcəyimiz qayda var. Daha dörbucaqlılar dərsinə deyirəm Belə deyək də xarici və daxil çəyimi çevrələri demək olar. Mən burda indi bir neçəsini deyirəm. Eee, deməli hər dörbucaq demişdik üçbucaqlarda istənilən üçbucağın xaricinə və daxilinə çevrə çəkmək olar. Bu dörbucaqlar üçün belə deyil. Yəni istənilən dörbucağın daxilinə çevrə çəyə bilmirik. E, belə deyək. Əgər dörbucaqlının qarşı tərəflərinin cəmi bərabərdirsə, yəni bu A tərəfini ilə B tərəfini toplasam, bu C tərəfini ilə D tərəfinin cəminə bərabər olarsa, yəni bu şərt ödənsə, onda deyirlər ki, çevrənin xaricinə dörbucaqlı, yəni dörbucaqlının daxilinə çevrə çəkmək olar. Yox, əgər qarşı bucaqlarının cəmi bərabər olarsa, ən yəni, alfa beta. Alfa üstə beta 180, bu gamma üstə fi 180 olsa, onda deyirlər ki, bu çoxbucaqlının dörd bucağlının daha doğrusu xaricinə çevrə çəkmək olar. Yəni bu çox sadədir. Bir nöqtədən çevrəyə çəkilən ki, toxunan bərabərdir. Bu məsafə bu məsafiyə bərabərdir. Burdan çəkilən toxunan bə bu məsafə bu məsafiyə bərabərdir. Eyniylə bu məsafə bu məsafiyə bu məsafədə bu məsafiyə bərabərdir. İndi baxıram, burada bir xəttli, iki xəttli, burada üç xəttli, dörd xəttli var. Eynilə burada bir xəttli, iki xəttli, üç xəttli, dörd xəttli var. Yəni bununla bunun cəmində nələr varsa, bununla da bunun cəmində olar var. Bu isə çox halsa da alfa birləşib bu qövsə, beta birləşib bu qövsə və daxilə çəkilən bucaqlardır. Alfa bu qövsin yarısına, beta bu qövsin yarısına bərabərdir. Alfa ilə beta cəmi ümumiyyətlə bütöv çevrənin e, bucağının yarısına bərabərdir. Yəni 360-ın yarısı 180. -ın. Yəni bunlar sadə xassələrdir. Kvadratın xaricinə və daxilinə çevrə çəkmək mümkündür. Paraloqramın nə xaricinə, nə daxilinə çevrə çəşə bilmirik. Düzbucaqlının yalnız xaricinə çevrə çəyə bilərik. Trapeziyanın da bəzən daxilinə və xaricinə çevrə çəyə bilərik. Bu dediyimiz şərtlər ödənməlidir. Sonra rombun daxilinə çevrə çəyə bilirik. Ə, sonra xarizəyə çevrə çəkmək üçün daxili ə, qarşı bucaqların cəmi bərabər olmalıdır. Bu isə ödənmədiyinə görə hər ikisi bərabər deyit bucaqdır, olmur. Onda xarizəyə çevrə çəkə bilmirik ondan. Beləlikdə rombun rombun xarizəyə çevrə çəksək nə olmalıdır? Qarşı bucaqların cəmi bərabər olmalıdır. Bununla bunun cəmi 180 deyil axı rombda. Hər ikisi iti bucaqdır da. Am bunu bir yaxşı Deməli bir dənə dördbucaqlı çəkdim. Bu bucaqla bu bucaq cəmi 180 olmalıdır. Amma rombda bula içsə itidir axı. Yəni 180 olması üçün yəni 90 90 olmalıdı. O da kvadratdır falan. Və ya biri 180-dan kiç 90 kiçik, 90-dan kiçik olan biri belə olmalıdı. Rombda ola içsə iti bucaqdır və ya bula içsə şor bucaqdır. Bunlar 180-i aşır, bula içsə 180-dan kiçik qalır. Onun yəni 180 ola bilmir. Yəni rombun biz bir dənə daxilində çevrə çəkə bilərik. O da qarşı tərəflərin cəmi bərabər olduğundan. İndi çeşəy məsələlərinin həllərinə Çevrənin daxilinə çəkilmiş dörbucaqlının iki, e, iki qarşı bucağı 5/7 nisbətində. Deməli çevrənin daxilinə bir dənə dörbucaqlı çəkilib. Bura deyim alfa, bura deyim beta. Mən alfa və beta haqqında nə bilirəm? Bilirəm ki, cəmləri 180-dir. Mən dedim ki, xarici nədür? Dörbucanın xaricinə çevrə çəkilsə, qarşı bucaqlar cəmi 180-dir və bunlar 5/7 nisbətindədir. Deməli biri 5x-dir, biri 7x-dir, cəmi 180 olduğundan 12x 180 olur. X-də 180-i 12-yə böləndə 1 15. 1 5x idi. 5-i 15-ə vurdum 75 dərəcə. 1 7x idi. 7-ni 15-ə vurdum 105 dərəcə. Yəni 75 və 105 dərəcə. Doğru cavab C bəndidir. 2-ci sualda yenə eyni həmin proses təkrarlanacaq. Eyni ardıcıllıqdır, sadəcə ədədlər dəyişir. Baxaq 3-ə. Radiusu 7.5 olan çevrənin daxilində tərəfi 3 4 nisbətində olan düzbucaqlı çəkilmişdir. Deməli, ehm, üçün şəklini çəkək. Çevrənin daxilinə bir dənə düzbucaqlı çəkilib. Dedik, çevrə düzbucaqlının yalnız xaricinə çəkdə bilərik. Çevrənin daxilinə bir dənə düzbucaqlı çəkilib və bu diaqonalların kəsişmə nöqtəsi yaddımıza saxlayırıq ki, o yəni çevrənin mərkəzidir. Çünki bu bütün düzbucaqlı da düz diametrə söykənən bucaqdır. Bu düzbucaqlı üçbucağın düz hipotenuzu elə, eee, düzbucaqlının diaqonalıdır. O da çevrənin diametridir. Bunun radiusu e, demeli ki bize 7 tam onda 5'ti. Onda diametre ne olacak? E, 7 tam onda 5'i vurdum. 15. Çünki burdan bura da 7.5-dir, burdan bura da 7.5-dir. Diametr, yəni 2 radius oldu 15. Və tərəflər 3/4 nisbətindədir. Bura 3x-dir, bura 4x-dir. Məndən soruşur ki, düzbucaqlının perimetrinə, bunun üçün mən bu tərəfləri tapmalıyam. Bu münasibətdən də aydın məsələdir ki, Pifaqor teoreminə kesib tapacam. 3x-in kvadratı 9x kvadratı, 4x-in kvadratı 16x kvadratı, 15-in kvadratı 225. 9x 16x kvadratı elədir 25x kvadratı bərabərdir 225. E, x kvadratı bərabərdir 225-i 25-ə böləndə etdi deməli 9 nəyin kvadratı 9-u 3-ün. Deməli x 3 imiş. X 3 imişsə bir tərəfi 3 üçün 9, digər tərəfi 3-dördün 12 imiş. 10 imiş. Onda perimeter nədir? Düzbucağın 2 * a + b. 9 üstə 13-ün topladım 21, 2-yə vurdum 42. Perimetri oldu 42, 3də doğru cavab D bənd. Gəldi 4-dən yenə eyni proses. Xeyr, 4 eyni proses deyil, 4-ü deyim. Daxilə çəkilmiş dördbucaqlının, deməli, çevrənin daxilinə bir dənə dördbucaqlı çəkdim. Üç ardıcıl bucağı <coughs> 2 3 4 nisbətindədir. Yəni bura 2x-dir, bura 3x-dir, bura 4x-dir eee 3 ardıcıl bucağı 2 dörd bucağının 4-cü bucağını tapın. Mən də bilirəm ki, qarşı bucaqların cəmi 180-dir. 2x ilə 4x toplayanda 180 eləməliydi. Yəni 6x bərabərdir nə? 180. Digər yandan bununla da bunun cəmi 6x eləməliydi. Çünki 6x = 180-dursa, bununla bunun cəmi 6 180, yəni 6x eləməliydi. Yəni burada nədir? 3x. 3 6x = 180-dursa, 3x nə olacaq onda? ə 90 dərəcə. Yəni bucağın biri nə imiş? 90 dərəcəyimiş. Bəli, 90 doğru cavab D bəndidir. Və ya belə tapmaq istəmirsiniz, bucaqları tapmaq istəyirsinizsə, 2x 4x 6x 180-ə səx x 30-dur. 30-u 2-yə vurdum, bura 60 dərəcə, 3-ə vurdum 120 dərəcə, 3-ə vurdum 90 dərəcə, 180-dən 90 çıxdım, bura da məcburi 90 dərəcə. Belə də tapa bilərsiniz. 5-də yenə İndi deməli 4-cü e, sualdandır. Sadəcə burada e, kiçik bucağını tapırıq. Biz bütün bucağı tapandan sonra burdan ikisini götürəcəyik. Məsələn, burada ən kiçik bucaq hansıdır? 60 dərəcə. E, sonra 6-cı sual. Çevrə xaricinə çəkilmiş dörd bucağın üç ardıcıl tərəfi bu nisbətdədir. Yazaq altını. Çevrə xaricinə çəkilmiş dörd bucağlının, deməli çevrənin xaricinə çəkilib dörd bucaqlı belə çəkək. Dirsə üç ardıcıl tərəfi üçbuc. Bura 3x-dir, bura 5x-dir, bura 7x-dir. İndi çevrənin xaricinə dörd bucaqlı çəkilibsə, dedik ki, qarşı bu tərəflərin cəmi bərabərdir. 3x + 7x. Demə bu ilə bunun cəmi 10x eləyisə, bu tərəfinlə də bu tərəfin cəmi 10x eləməli. Bura 5x varsa, məcburi burada 5x oldu. Və bu dörbucalının perimetri 120-dir. Yəni 3x, 5x, 8x, 7x, 15x, 5x, 20x. Yəni bunu içini toplayıb 2-yə vura bilərdim. 20x 120-dsə x elədi 6. Onun ən böyük tərəfi, ən böyük tərəfi 7x-dir. 7-ni də 6-ya vurdum, 42. Doğru cavab A bənd. Davam edək. 7 nömrəli sualda nə deyir? Yenə 7 nömrəsi və 6 ilə eyni tipli məsələdir. 8 nömrəliyə aid əvvəldə dedim. Deməli burada baxaq. 3 nömrə 8 nömrəli sualda 3 ilə eyni tiplidir. Deməli 9 da 8, 3 hamısı eyni tiplidir. Əvvəldən nümunələri var. 10 şifahi yaza biləcəyimiz bir sualdır. Çevrənin görürük ki, xarici dörbucaqlı şəkilib. Çevrənin xarici nə dörbucaqlı şəkilib. Hansı şərt ödənilirdi bu halda? Qarşı tərəflərin cəmi bərabərdir. Yəni BC 5-dir. AD nədir? AD-ni -nə soruşur. Lə? AB 4-dür, CD 9-dur. Bura 4-dür, bura 9-dur. Cəm elə 13. Deməli BC ilə AD-nin də cəmi 13 eləməlidir. Bura 4 varsa, məcbur e, deməli AB 4, CD 9, cəm e, 4 9 cəm elə 13. BC 5-dirsə, AD də 8 eləməlidir. Yəni 13-dən 5 çıxdım, 8 deməli doğru cavab B-dir. Yəni bununla bunun cəmi nədirsə, bununla da bunun cəmi 10 verməlidir. 11 yenə eyni tipli, 12 eyni məsələ, 13 də eyni məsələdir. Sadəcə burada 12-ni yazım. Çünki artıq burada perimetrə də keçib. Əslində e, ciddi bir problem yoxdur orada, amma baxaq 12. 12-də edəcəyimiz ardıcıllıq 10 və 11-dəki kimidir. Sadəcə 12-də biraz daha başqa perimetrdən yola çıxacaq. Deməli, deyir ki, perimetri 60-dır. Perimetr mən bilirəm ki, AB ilə CD nədirsə, cəmi. BC ilə də AD-nin cəmi oldu da. Çünki qarşı tərəflər bərabər olmalıdır xaricinə çevrən xaricinə dörbucaqlı çəkildiyindən. Ona görə 60-sa perimetr, AB ilə CD-nin cəmi 30-dur, BC ilə də AD-nin cəmi 30-dur. Digər yanın AB 16-dır. Perimetri böldüm 2-yə, ölədi 30. Yəni bununla bunun cəmi 30dur. Bu 30dursa, onda CD nəyə bərabər oldu? 30-dan çıxdım bu 16-nı. Çünki ola ikisi bir yerdə 30 idi. O da etdi 14. Deməli, CD tərəfi 14-ə bərabər imiş. Doğru cavab C bəndidir. 13 də yenə eyni tipli məsələdir. Gəlir 14. 14. Tərəfi 2 santimetr olan düzgün altıbucaqlının xaricinə çəkilmiş Çevrənin uzunluğunu tapın. Düzgün altıbucaqlı da ə, yadımızda rahat saxlaya biləcəyimiz hallardan biridir. Yadımız belə deyini bir dənə çevrə çəkdim. 1 2 3 4 5 6. Bunun düzgün olduğuna nəzər alaq, bütün tərəflər bərabərdir. Düzgün olduğundan bunlar hər hansı elə rdir. Aydın məsələdir ki, mərkəzdən bura qədər məsafə rdir bular r-lərdir. Bu üçbucaqda hamısı bərabər tərəflidir. Hardan bilirəm? 360-ı 6-ya bölürəm, 60, 60, 60, 60, 60, 60. Digər yandan bura r, er, bura r, er, bu üçbucaq bərabər yanlılıdır. Bir bucağı bərabər yanlına olan 60 dərəcə olan üçbucaq bərabər tərəflikli olduğundan bu bütün tərəflər bir-birinə bərabərdir. Deməli düzgün altıbucaqlının tərəfi nədirsə, xaricinə çəkilən çevrəsinin radiusu da odur. Yəni bu şəkildən bunu bir dəfəlik yaddımıza saxlaya bilərik. Sonra düzgün üçbucağın ən böyük diaqonalı 2r də görürük, 2r er. və tərəfin 2 mislinə bərabərdir. Düzgün üçbucağın ən kiçiyi diaqonalı tərəfinin kök e, d1. Ən kiçiyi diaqonalı üzü istəmir bu rdir. Ən kiçiyi diaqonalı olacaq bunun məsələn bu. Tərəfinin kök altı mislinə bərabərdir. Bu da olur bərabəryanlı üçbucaq. Buna e, kosinus teoremini tətbiq edib tapmaq olar bunu. İndi seçdiyimiz məsələmizdə tərəfi 2 olan, yəni a-mız 2-dir. Düzgün altıbucaqlının xaricinə çəkilmiş çevrən uzunluğunu tapın. Yəni l bərabərdir 2p böyük r soruşulur. Mən də bilirəm ki, düzgün altıbucaqlıda qeyd etdik ki, xarici çəkilən çevrəsinin radiusu -hə, tərəfinə bərabərdir. Olduğu üçün 2 * p r-imiz də a olduğunu öyrə. 2 * oldu belə r-in yerinə 2 yazdım. 2 * 2 = 4 4p. 14-də doğru cavab b b-ndir. Deməli 15 nömrəli sual da eynilə 14 nömrəli sual kimi həll olunacaq. Keçək 16-ya. 16 nömrəli sual. Çevrə daxilində çəkilmiş dörbucaqlının bucaqlarından biri 70-ə bərabərdir. 70 dərəcəyə bərabərdir. Çevrənin daxilində bir dördbucaq çəkdim. Bu bucaqlardan biri 70-dir. Daxili bucaqların cəmi 180 olmalı idi. Çevrənin daxına çəkildiyini görə. Bura 70-dirsə, bura 110-dur. Onun qarşısına bucaq oldu 110, yəni kifayət qədər sadə bir sualdır, B bəndi. 17 yenə yəni, eyni tipli məsələdir. Gəlir 10 8. Kvadratın xarində çəkilmiş çevrənin, yəni kvadratın kvadratın xaricinə çevrə çəkdim. Radiusu 3 kök altdakidir. Onda ə, bilirəm ki, kvadratın xaricinə səməti çevirən mərkəzi düşür. Diaqonalarının kəsişmə nöqtəsinə, yəni bu kvadratın diaqonalı ilə o çevrənin diametridir. Bura radius 3 kök altda 2 olduğunu öyrə. Deməli, diaqonal oldu 6 kök altda 2, yəni 2 dəfə böyükdür də, çünki diametrdir. Kvadratın tərəfini tapın. Mən də keçib bərabər yan düzbucaqlı üçbucaqdan mən istifadə edə bilərəm. A da e, x qoyaq adam xdir, xdir. Məndən bu tərəfi istəyir. Yoldur 2x kvadratı, Pifaqordan istifadə edirəm. X-in kökü, x-in 2x kvadratı 600-altdakının kvadratı, o da elədir 72, x də elədir 6. Yəni vidəpəliyi yadda saxlayınız, bərabər yan düzbucaqlı üçbucağın katetin düz düz kök altına 2 vuran da eləyir hipotenuz. O cür 600-altdakını kök altına 2-yə böldüz, məsələ bitdi. E 6 aldıq, doğru cavab E bəndə 18-də. 19 yenə eyni tipli məsələdir. 20 sadə bir sualdır. Deməli, CDE bucağını soruşur. Bu dörd bucağının bir tərəfinin e, xarici bucağıdır. Yəni deyir canlı bir xarici bucağıdır. Onu tapmaq üçün əvvəlcə bu bucağı tapsam kifayətdir. Bu dörd bucağının xaricinə çevrə çəkilib. Bilirəm ki, bu 100 dərəcə üçdə bu bucağa gələndə 180 dərəcə əməldir. Bura 100 dərəcə, bura 80-dir. Bura 80-sizə xarici təzədən 100 elədir. Yəni bu bucaq əslində də bu bucaq bərabərdir. O da 100 dərəcə də E bəndi. 21 də eyni tiplidir, gəldi 22. E 22. Orta xətti 8 sm trapesiyanın, orta xətti 8 sm olan trapesiyanın daxilinə çevrəd çəkilmişdir. Deməli çevrənin xaricinə trapesiya çəkilib bəyə orta xətti 8-dir. Deməli tərəflərinin cəminin yarısı 8-dir. Bu tərəflə bu tərəf, orta xəttə x trapeziyanın oturacaqlarının cəminin yarısı da axı. Bu oylab bunu buna A deyim, buna B deyim. A + B-nin yarısı 8 olduğunu öyrə. A + B 16-dır. E, perimetri soruşur. Mən bu tərəfləri, bu tərəfi tapmalıyəm. Yəni e, daxilə çevrə çəkildiyinə görə qarşı tərəflərin cəmi bərabərdir. A ilə B-nin cəmi 16-dırsa, bu tərəflə də bu tərəfin cəmi 16-dır. 16 üstə 16. Üstü, 16 32 perimetri oldu 32 doğru cavab E. 23-də isə bu prosesin tərsinə gedirik. Perimetr 40dsa tərəflərinin cəmi 20-dir, onun da qarşı tərəflərin də cəmi 20-dir. Onda orta xətt deyir 10. Yəni onun yarısı. Gəldik 24 nömrəli suala. Cebrənin xaricinə düzgün altıbucaqlı və kvadrat çəkilmişdir. Deməli bir dənə çevrəcək e, xaricinə, deməli çevrənin xaricinə əslində e, düzgün altıbucaqlı və kvadrat çəkilmişdir. Bir dənə kvadrat çəkirəm. Bir dənə də, belə deyək altıbucaqlı çəkdi. Yəni bir tərəfi budur, bir tərəfi budur altıbucaqlının, bir tərəfi bu, bir tərəfi bu. Bir tərəf bu, bir tərəfdə bu, tərəf bu oldu. Düzgün altıbucaqlının perimetri 70-dir və bütün tərəflər bir-birinə bərabər olduğunu öyrə. Düzgün altıbucaqlının a6 tərəfini desəm, a6 onun tərəfi olsun. 72-ni böldüm 6-ya, elədi 12. Deməli bu altıbucaqlının bir tərəfi 12-dir. Bunu qırağda da göstərək bir dənə. Bunun bir tərəfi nədir? 12-dir. 6 dənəsi 72 əlaməsindən ötürür. Biri 12-dir. Mən də belə deyirəm ki, altıbucaqlının xaricinə çəkilmiş çevrəsinin, daha doğrusu, çevrənin xaricinə çəkilmiş altıbucaqlının tərəfi ilə onun həmin çevrənin radiusu nə bərabərdir? Yəni bu çevrənin radiusu da 12-dir. Baqa qaydalarda dedim. Yəni bu tərəf ilə bu radiusa bərabərdir. Bu gördüyümüz çevrənin radiusu 12-dir. Bizdən kvadratın perimetrini soruşur. Radius 12-dirsə birləşdirdim bunu, diametr nə oldu? 24. Sonra bayaq da dedim ki, kvadratın tərəfini tapmaq üçün e, onun diaqonalını kök altı 2-yə bölmək kifayətdir. 24-ü bölürəm kök altı 2-yə, tapıram kvadratın tərəfi nədir? Perimetrini tapmaq üçün də vururam 4-ü. İndi bunu hesablayaq. Bu artıq kvadratın perimetri oldu. 24 * 4, surət və məxrəci kök altı 2-yə vursam və bölsəm, bura vurdum. Bunu da kök altı 2-yə vuraanda 2 elədi. 24-ü içə vurdum. 48, 48 çökün altında 2, doğru cavab A bəndidir. 25 nömrəli məsələ də eyni tiplidir. Keçək 26-ya. Deməli düzbucaqlının kiçik tərəfi 2-dir və dərində arasından bucağı düzbucağın xaricinə, aha, əvvəl çevrəni çəkərik. Və düzbucağın xaricinə bir dənə çevrə çəkilib. Diqonalı kəsişdirdim. Bilirəm ki, artıq mərkəz burdadır. Bu da radiusdur. Bu da radiusdur. Bu da radiusdur. Bu da radiusdur. Tərəf bu tərəf 2-dir. Və diqonal diqonal e, arasına bucaq 60 dərəcədir. Bu bucaq 60 dərəcədir ə bu radius, bu da radius olduğuna görə bu balaca gördüyüm üçbucaq bərabər yanlı üçbucaqdır. Digər yandan bir bucağı da 60 olduğuna görə bu bərabər tərəfli üçbucaqdır. Yəni bunun üç tərəfi də bir-birinə bərabərdir. Yəni burada 2-dir, buradakı. Yəni əslində elə radius nədir? Oldu radiusda 2. Bu da bizdən radius soruşuldu. Doğru cavab E bəndidir. Baxaq 27 nömrəli məsələyə. Radiusi 20 santimetr olan çevrənin daxilinə çəkilmiş trapesiyanın e, böyük oturacağı mərkəzdən keçir. Deməli radius 20 çevrənin daxilinə trapesiya çəkilir və böyük oturacaq mərkəzdən keçir. Bu da kiçik oturacaq oldu xarici çəkilmiş çevrə, yəni qarşı bucaqların cəmi 180-dir. Radius 20-dsə bunun oturacağı nədir? 20. Radius 20-si oturacaq 40 düz istirəm. Əvvəlcə bu diametr olacaq da. 40. Keçir və kiçik oturacaq radiusa bərabərdir. Yəni bura isə 20-yə bərabərdir. Yəni radius 20dır. Trapeziyanın perimeterini tapın. Deməli, Deməli diqqətli baxaq buna. Bir, e, deməli mərkəzi gəydirdim. Xətləri birləşdirin. Bular cis radius da axı. Bu 20-dir, bu da 20-dir. Yəni bu balaca üçbucaq bərabər tərəfli üçbucaq. Digər yandan bu balaca iki balaca üçbucaq baxıram. Bura 20-dir, bu radiusdur, bura da 20-dir. Bura 20-dir, bu radiusdur, bura da 20-dir. Bula hərisi də bərabər yanlı üçbucaqlardır və e, belə deyək, paralel xətlər arasında bu bərabər yanlı ümumiyyətlə trapesiya olacaq da. Belə deyək, paralel Ə, xəttlər arasında qalan qövslər bərabərdir. Bu qövsdən bu qövs bərabərdir. Digər yandan qövslər bərabərdir, o qövsləri çevrədən ayıran vətərlər də bərabərdir. Əslində bu trapesiya bərabər yanlıdır. Yəni xarici isə hilsə trapesiya bərabər yanlıdır. Yəni bu balaca üçbucağa bu üçbucağa baxıram. R er, R er, bir dənə tərəf hər hansı bir x, yenə r r, yəni 20 20 bir dənə tərəf x. Bu bərabər üçbucaqlardır. Yəni bu ortadakı bucaq 60 dərəcə qalıbsa, açıq bucağın 180 olduğunu yerə bu bucaqla bu bucağın cəmi mənə 120 dərəcə verməlidir. Digər yandan ikisi də bərabər üçbucaqlardır. Onlar tərəf bucağı da 60 olduğunu yerə bu bucaq da 60 dərəcədir, bu bucaq da 60 dərəcədir. Bu iki dənə bərabər tərəfli üçbucağın, daha doğrusu bərabər yanlı üçbucağın Bir bucağı 60 oldu. Deməli bu elə bərabər tərəfli üçbucaqdır. Onda elə buda da yan tərəfdə olacaq nə? 20, 20. Onda perimeter nə olacaq? 20 + 40 + 60 + 20 + 20, yəni 40, o da oldu 100. Yəni 40, 20, 20, 20 cəmi elədi 100. Doğru cavab B bəndi 27-ci. 27-ci sualda B bəndi. Sonra yenə də baxaq 28-ə. Deməli, trapeziyanın xaricinə çəkilmiş çevrənin mərkəzi trapeziyanın böyük oturacağının üzərindədir. Çorbucaq təpəsindən çəkilən hündürlük 4 sm olub, yan tərəflə 30 dərəcəli bucaq əmələ gətirir. Trapeziyanın diaqonalını tapın. Şəkli çəhəyə əvvəl 28. Deməli, trapeziyanın xalizdən çevrə çəkilib bir dənə və bu y oturacaq diametr üzərindədir. Çörbucaq tərəfindən çəkilən hündürlük çörbucaq təpəsinə hündürlük çəkdim. Bu hündürlük 4dür və yan tərəflə 30 dərəcəli bucaq əmələ gətirir. Deməli mən də bilirəm ki, 30 dərəcəli bucaq qarşısında katet ipetun uzunluğunun yarısına, 60 dərəcəli bucaq qarşısında katet qatir, kiçik katetin kök altında 3-ün nisbətlidir. O 4 60 dərəcə bucaq qarşısına katetdir. Deməli kiçik kateti kök atdıl 3-ə vuranda buna bərabərdirsə, deməli bunu da kök atdıl 3-ə böləndə kiçik katetə bərabərdir. Kiçik katet 4 böl kök atdıl 3-dür. 30 dərəcə bucaq qarşısında katet. Kibetonun yarısıdır. Yəni bu yan tərəf bura 4 böl kök atdıl 4 böl kök atdıl 3 olduğunu. Gör, yan tərəf 8 böl kök atdıl 3-dür. Yenə yəni, bayaqcı qayda ilə paralel qovluqlar arasında məsafə. Yəni bu bərabər yanın üst bucağındadır. Yəni xarici çəkilən trapesiya yəni, trapeciya xarizinə çevrə çəkilibsə bu trapeciya bərabərliyinə olduğunu gördüyük bayaq vətərlərdən dedik. E diagonallar da bərabər olacaq. Bir diagonal tapmaq kifayətdir. E, bunu da belə yazaq da. İndi bu diametr olduğunu öylə bu bucaq düz bucaqdır. Çünki diametrə söykənən bucaq düz bucaqdır. Bu bucaq 60 dərəcəlik idi. Bu bucaq məcburi 30 dərəcə oldu. Biz də bilirik ki 30 dərəcə bucaq qarşısında katet hipotenuzun yarısıdır. Onda hipotenuz, yəni bu diametr nədir? Bunun 2 misli oldu 16 böl kökün altında 3. 60 dərəcəli bucaq qarşısında katet, yəni bu diaqonal, bu katetin kök altında 3 mislidir. 8 kök altında 3-ü də 8 kök altında 3-ü də vurdum kök altında 3-ə, 3 kök altında 3-ə çat gitdi, qaldı 8. Deməli diaqonalın uzunluğu 8 imiş. Sonra keçirik e 29 nömrəli sual. Rombun daxilə çəkmək çevrənin radiusu, deməli rombun daxilinə bir dənə çevrə çəkdik. Rombun daxilə çəkmək çevrənin radiusu 8 kökdə 3'dür, yəni 8 kökdə 3'dür. Bucaqlarından biri 2π/3'dür, rombun tiçiq diaqonalının uzunluğunu tapın. Bu iti bucaqdır. Bucaqından biri 2p bölüşdür, cəmuru dərəcəyə çevirək. 2 * 180 / 3 p 180 120 dərəcə. Yəni bizə verilən bucaq çor bucaqdır, 120 dərəcə. Onda iti bucaq nəcə olacaq? 180-dən 120 çıxdım 60. Çünki bir tərəfə iki bucaqların cəmi 180 olmalı idi. Paralel 80 etməli idi paralel olduğunu görə. Yəni bu tərəfdə paralel olduğunu. Bunlar çarpaz bucaqlar. Yəni e, daxili bir tərəfli bucaqlar kiçik diaqonal dediyinə görə mən bu iti bucağın qarşısında olan diaqonaldan söhbət aparıram. Sonra e, bu iki tərəf bir-birinə bərabər də axı rombun tərəfləri bərabər olduğunu öyrəndim. Bərabəryanlı üçbucaqdır. Bir bucağı da 60 olduğundan e, bu bərabər tərəfli üçbucaqdır. Yəni bunun bu tərəfi elə kiçik diaqonalda tərəfinə bərabərdir. Həminə görə mən rombda tərəfi tapmağın diaqonalı, kiçik diaqonalı tapmağın eyni bir hala gətirib çıxardığını ya yəni, tərəfi tapsam kifayətdir. Burdan hündürlük ver ermənə, mən hündürlüyü çəkim. Daha doğrusu vermir, hündürlüyü mən özüm əri verib. Hündür hündürlüyü çəkdim. Bura 60, bura 90 olduğuna görə 30 oldu. Mən bilirəm ki 30 dərəcə bucaq qarşısında katet, bu tərəfə bir dənə x deyim. Ki məndən soruşduğu diaqonal da elə bu x-ə bərabərdir də. Bərabər tərəfli olduğuna görə. 30 dərəcə bucaq qarşısında katet betonun yarısıdır, bura x/2-dir. 60 dərəcə bucaq qarşısında katet, yəni bu i, h h beraberdir. Bize burada h da ihtiyac değildi. Bir haş ya e, radyusun kim istedi? Önce h tapmamız lazım. h beraberdi. E, demeli, bu x bölü 2'nin kök altında 3 misli. x kök altında 3 bölünsün 2. Sonra Rom'da bilirik ki, rahat görsənir ki, bu radius radiusun 2 imiş. Nə də bizə hündürlüyü verir. Bu da bərabərdir hündürlüyü 2 vur radiusdur. Yəni 16 kökün 8 köçaklarda 3-ü 2-yə vuran da eləyir 16 kökün altında 3. Bu köçaklarda 3 dedik ixtisar getdi. X bərabərdir 32. Yəni rombun bu tərəfi nə imiş? 32. Biz də dedik ki, bu bərabər tərəfli üçbucaqlarda elə kiçik diaqonaldır. Bərabərdir e, bu tərəfə. Tərəfi tapdıq 32-dir. Demək kiçik diaqonalda 32 edəcək. Sonra davam edək. 30-a baxaq. Tərəfləri 4 köçəkdə 3 smdir. Xaridən səhimlmiş e, çevrənin radiusu 3, -3 köçəkdəki olan düzgün çoxbucağın daxilən səhimlmiş çevrənin radiusunu tapın. Gəlin e, əvvəl ümumi çoxbucaqlar üçün böyük yer keçiyi düsturlarına bir dənə nəzər salaq. 30 nömrəli məsələyə yazırdıq. Deməli, istənilən bir e, çoxbucaqlının tərəfinin xarici çəkilən çevrəyin radiusuna asılı a = 2r e, sinus 180/n kimi, daxilinə çəkilən çevrəyin radiusuna asılı 2r deməli tangens 180/n kimi və bu r ilə bu yer arasında, yəni a-ları bərabərləşdirsək belə alarıq da. Deməli e, kiçik r er nəyə bərabər olar əslində? böyük r er, kosinus 180 böl n. Yəni, yəni bu qaydıları bilməlikdə. Bu istənlə bir çox bucaqlar üçün doğru qaydələrdir. Yəni bunlar bərabərləşdirəndə bu alınır. Bu elə də əhəmiyyətli olmayacaq əslində. E, sonra e, burdan əslində biz deyək ki, e, xırda çevrilmələr aparsaq, məsələn, burdan r-i tapsaq, burdan kiçik r-i tapsaq Oların kvadratlarının bir-birindən çıxsaq görəcəyik ki, e, aldığımız ifadəni sadələşdirəndən sonra a = 2 vurulsun kök altda r in kvadratı - r in kvadratını alacaq. Yəni bunlar bizim üçün lazımi qaydalar. İndi baxaq misalımıza. Tərəfi 4 kök altda 3-dür, a 4 kök altda 3-dür. Xariciyə çəkilmiş çevrən radiusu 3 kök altda gəlir. Yəni o verilənləri burada qoysam mən n-i taparam. sin 180/n-dən n-i taparam. Sonra daxilə çəklən çevrəsinin radiusu üçün. Sonra istəsəm r-cos(80/n) nə vuraram və gətirib təzədən burada yerinə qoyuram Tinder-də. Kiçik si r-i taparam. Yəni bular da hardan çıxır əslində? Belə deyək. Tutaq ki, bu ə, mən çoxbucaqlının bir diel belə deyək də. Tutaq ki, bu hər hansı bir çoxbucaqlıdır. Bilmirəm, nə isə bucaqlıdır. Bu xarici çəxlən çevrən radiusu Bir də daxilə çəkilən çevrəsinin radiusu. Mərkəzləri birləşdirəndə burada aldığım bucaq bu 360 dərəcə n yerə bölünür. Bura 360 bölünsün n-dir. Yəni 360 dərəcəni n yerə böldüm. Sonra buradan bir dənə hündürlük çəkdikdən sonra <coughs> nəzərə alınan da bu böyük yerdir, bu kiçik r-dir. Bu münasibətlərin hamısının buna rəhətdığından çıxartmaq olur. Bu bərabərliyində üçbucaq olduğuna görə bu tərəfdə a ölçülür və bunlar düzgün fiqurlara aiddir. Yəni istənilən dörbucaqlıq üçün beşbucaqlıq, xeyr, yalnız düzgün kvadrat üçün bütün tərəfləri bərabər olan beşbucaqlıq üçün vəsait bunlar üçün aid qaydalar. İndi gəlin məsələmizə. Tərəfi 4 kök altında 3-dü gətirib bu məsələdə yerinə qoyuram. 4 kökün altında 3 bərabərdir. Xarici çəkilmiş çevrə yarıçığı 3 kök altında 2-dir. 2 vur 3 kök altında 2 sinus 180 bölünsün n Sonra buradan nə çıxacaq indi? Belə çıxır ki, sinus 180 bölünsün n nəyə bərabərdir? 4 kök altında 3-ü bölürəm 2 vur 3 vur kök altında 2-yə. Bunu da sadələşdirək. E, Deməli 2-nin 2-də 4-ü 2-yə 2, -2, -2, -2. E, oldu 2 kök altında 3 vur 3 kök altında 2 düşünəndə ki, deməli 3 nəyə bərabərdir? kök altda 3 vur kök altda 3-ə, hə? bunu belə saxlayaq. Surət və məxrəc kök altdakıca vuraq bölək. 2 kök altda 2 vurulsun kök altda 3 bölünsün 3 vurulsun 2. Iki. 2-lər getdi. Oldu kök altda 6 bölünsün 3. kök e, altda 6 bölünsün 3. Yəni biz də bunun bucağını hesablaya bilməyəcəyik. Ona görə bu qaydadan istifadə etməyimiz e, daha məqsədə uyğundur. Bu tapdığım sinus 180 bölünsün n-dir. Yəni həmin 180-i n-ə bölüb o n-də şeymişsə bilmirik. n-ə böləndə sinus hesablayanda 3/6 bölünsün içə eləyir. Gəl e, sin cos² + cos² = 1 tənliyinə istifadə edib burdan cosinus 180/n tapaq. Çünki biz o lazım olacaq. <coughs> cos 180 bölünsün n nədir? 1-dən bunun kvadratını çıxıram. 1-dən çıxıram 9 da 6-nı və kök alıram. 9 da 3 1 bölünsün e, daha doğrusu 9 da 3 3də 1, bəli 1 bölünsün kökünün altında 3. cos 180 bölünsün n aldım. Onda r-im nəyə bərabər oldu? r-im bərabər oldu. Ə, e, belə yer, yəni belə yeri bizə nəça vermişdilər? oy yerə bizə vermişdilər. Baxaq məsələn 3 kök altda 2 3 kök altda 2-ni vururam 1 böl kök altda 3-ə. Bunda kök altda 3 vur kök altda 2, kök altda 3-lərinin biri ixtisar getdi. Qəye qaldı kök altda 6. Doğru cavab D bəndi etdi. Bu heç. Et. Amma mən e, təməl düsturlardan istifadə etdim. Diyim ki, yəni, burda bəzi çevirmələrdən sonra bu qaydandı almaq olar. Gətir bu verilənləri burada yerinə qoysaydıq, yenə də eyni cavabı almış olacaqdıq. Sonra davam edək 31 də yenə də eyni məsələdir. İstəsəz gətirib burada yerinə qoyub bu bucağı taparsınız və ya bucaq alınmasa e, bu qiyməti taparsınız. Trigonometridən istifadə edirsiniz. Gətirib qoyarsınız burada yerinə və ya birbaşa bu misalda yerinə yazarsınız. Bu misalı eyni bu düsturdan necə hesablayacağıq? Mən a nə idi? a-nı bizə vermişdi tərəfi 4.3. Deməli tərəf çoxbucaq düzgün çoxbucağının tərəfi bərabərdir. 2 vurulsun Xarici çəklənmə çevrəsinin radiusunun kvadratı. O da nəçay idi? Bizə vermişdi ki, 3 şökhətdə 2 idi. 3 şökhətdə 2-nin kvadratı 18. 18 - daxilə çəklən çevrəsinin radiusunun kvadratı, yəni bu qaydana. Bunu hər tərəfin kvadratı üstətsəm 4 vurulsun. 18 - r-nin kvadratı 16-nı da 3-ə vurdum, 48. 68-i 4-ə böldüm 12, r kvadrat elədi 18-dən 12 çıxdım 6, r də bərabər kök atdı. Yəni gördüyünüz kimi bu daha, yəni düsturla daha sadə oldu. Amma bunlar bu az Rusiya dəyimiz qaydadır. Bunlarsa da daha çox kitablarda gördüyümüz qaydadır. 31 nömrəli məsələ də eyni tipli məsələdir. Sadəcə ədədlər dəyişilib burada. 32. Kvadratın xaricinə çevrə çəkilmişdir. Çevrənin uzunluğunun kvadratın perimetrinə nisbətini tapın. Deməli 32 nömrəli məsələ. kvadratın xaricinə çevrət elmişdir. Yəni çevrə üzüm kvadratın xaricinə. Kvadratın xaricinə çevrət elmişdir. Yenə dedim ki, göründüyü kimi diametri, yəni radiusun kimi isə bu kvadratın diaqonalına bərabərdir. Məndən soruşur ki, kvadratın ə, çevrənin uzunluğunun, yəni elin, kvadratın perimetrinə nisbəti. El bilirəm ki, 2πrdir, kvadratın perimetri isə 4a-dır, kvadratın tərəfi. Burda mənə lazımdır ki, indi r-i a-dına aslı yazım ki, bunlar ixtisar getsin. 2π Dədim ki, diametr nədir? Bu tərəfi a-dırsa, bərabər yan düzbucaqlı üçbucaqdan düz bura a kökün altında 2-dir. Bərabəryanlı düzbucaqlı üçəyin katetinin kök altında 2-yə vuran da edir onun <coughs> diametri. Deməli diametr a kök altında 2-dir. Radius nə olacaq? a kök altında 2 bölünsün 2. Perimetr də 4a-dır. Burda 2-lər ixtisar getdi. a-lar ixtisar getdi. Qaldı geriyə nə? pi kökün altında 2 bölünsün 4. Doğru cavab C-bəndidir. 30 üç də yenə eyni məntiqə əsaslanan bir məsələdir. 34-ə baxaq. Deməli 34. Perimetri 20d olan, olan yəni, edəsəm, 24 olan düzgün altıbucaqlı. Yəni altıbucağın tərəfini a ilə işarə etsəm 6a = 24-dür. Onda a nədir? 4-dür. Bunun bir tərəfi 4-dür. Daxilə çəkilmiş çevrəsinin radiusunu tapın. Ə bəylə yazdığımız düsturlara baxsaq, nə verdi? Dəyər tərəf bərabərdir 2r tangens 180/n in altında bizdə. O da 2r er, tangens 186-ya böldüm 30 dərəcə. Tangens 30 dərəcədə nəyə bərabərdir? Deməli kök altında 3 üç bölünsün 3-ə. Düzdürmü? E 2 kök altında 3 r er, bölünsün 3. Yəni bunu əzbər kimi yadınızda da saxlaya bilərsiniz ya da hər dəfə bunu yazmağa məcburсуз. E, Düzgün altıbucaqlının xarici çəkləncə çevrəsinin radiusu bayaq dedim tərəfinə bərabərdir. Amma daxilində çəkləncə çevrəsinin radiusu 2 kök 3 r bölünsün 3-ə bərabərdir. Yəni bunu qısaca belə bunu kök 3-ə vurub bölsəm belə deyə bilərəm də 2r bölünsün kök 3. Bu daha sadə yoxşuyur. 2r bölünsün kök 3. Və bizə verilən bu a4-dür. Deməli bu r R4 er bu A 4-ə e bərabərdir. İndi burdan R-i tapaq. R er nə oldu? 6 * kök altında 3 / 2 o da 3 * kök altında 3. 34-də doğru cavab e, vermədi. Yəqin ki artıq səhv elədim. Deməli A = 2R tangens 180 / R-də n-in yerinə 6 qoydum. 186 / 30 tangens 30 kök altında 3 / 3-dür. 3 kök altında 3 / 3 bu da 2R er / kök altında 3 demək idi. Bu da şərtdə bizə verilib ki, üzr istəyim mən 24-ü 6-lı 4 yazmışam. Burda 6 qoymuşam yerinə. Altı bucağın danışdığma görə fikrim orada qalıb. Üzr istəyin. O zaman, e, deməli, R-ə er bərabər 4 vur kök altı 3 bölünsün 2. 4 vur kök altı 3 bölünsün 2. 4-lə də, də ixtisar getdi. Etdi 2 kök altı 3. 34-də doğru cavab E bənd. 35 də yenə eyni qaydayla həll olunacaq. 36-ya baxırıq. Deyir ki, oturacaqları 8 və 18 olan bərabər yanlıq trapesiyanın ə, daxilinə çevrə çəkilmişdir. O zaman qarşı tərəflərinin cəmi nə olacaq? Bərabər olacaq. Bunu əl üstü biz bilirik. İndi şəkli çəkəyəm. İndi ordan görək radius bizə nə yollarla tapa bilərik? 30 6. Deməli, bərabər yanlıq trapesiyanın deməli daxilinə ədad olsun. Bəli, daxilinə çevrə çevrə çəkilmişdir. Və bura 8-dir, bura 18-dir. Dedim ki, daxilə çəkilibsə qarşı tərəflərin cəmi bərabərdir. 18 deyirəm, 12 yazıram. 18-dir. 8 + 18, 18 = 26-dır. Bu hissəyəndə bu hissənin cəmi 26 etməlidir. Bərabərliyinin olduğunu görə bunlar hər biri 13-dür. Şəkildən çox rahat görsənir ki, elə bu çevrənin radiusu, məsələn, bu bura radiusdur da, burdan da bura radiusdur. Bu diametrdir. Çevrənin diametri bu trapeksiyanın nəyidir? Hündürlüyüdür. Bu çox rahat görsənir. Mən hündürlüklə çəkdim. Bunlar perpendikullər olduqlarından bu aldığım dörbucaqlı düzbucaqlıdır. 8-dirsə bu hissədə 8-dir. Onda bu ümumiyyə 18-dən bura ilə buranı cəmlə qaldı mənim üçün 10. Çünki ümumi 18 idi. Və bərabər yanının olduğunu görə bu hissə ilə bu hissə bərabərdir. Eyni nöqtədən 2 dənə mail çəkilib. 13 projeksiyalar bərabər olmalıdır. Deməli bura 5-dir, bura da 5-dir. Yəni 1-ilə işləsəm kifayətdir. Yenə yəni, də bu hündürlükdür, yəni 2r-dir. Bu trapeziyan yan tərəfi 13-dür. Bu isə bu balaca hissədir, 5-dir, 13-dür. Keçirəm düzbucaqlı üçbucağa da Pifaqor teoreminə. Bu h-ın kvadratı nəyə bərabərdir? 13-ün kvadratı - 5-ün kvadratı, yəni 169 - 25 = 144. Deməli hündürlük elədir 12. Dədim ki, bu görünür ki, radius elə hündürlüyün yarısına bərabərdir. O da h/2, 12-nin də yarısı 6. 36-da doğru cavab C bəndidir. Gəldi 37. İti bucağı 30 dərəcə olan bərabər yanlı trapesiyanın daxilinə çevrə çəkilmişdi. Yəni trapesiyanın daxilinə çevrə çəkilibsə, çevrənin xaricinə trapesiya çəkilib, birinci çevrəni çəkmək daha rahat olur. Bu iti bucağı 30 dərəcədir və bu bərabər yanlıdır. <laughs> bu bərabər yan yox oxşaymır amma bərabər yanlıdır. Orta xətti 8-dir. Onda A ilə B-nin cəminin yarısı 8-dir. Deməli A ilə B-nin cəmi nədir? 16. -dı. Ə, ə, qar ə qarşı tərəflərin cəmi bərabər olduğundan bununla bunun cəmi 16 elə deyim görə bununla bunun da cəmi 16-dır. Deməli ə, bununla bunun cəmi 16-dır. Bunun biri 8-dir, bu da 8-dir də. Yəni 2 dənə eyni ədəddir bunlar, 8-dir. Yenə radiusu ölçdüm, yenə hündürlüyü çəkdim. 30 dərəcə bu dəfə bunu verməyib. Mən bu hissələri özüm tapa bilmədim. Bucaq verilib. 30 dərəcə bucaq kəsinin katet hipotenuzun yarısıdır. Yəni bu hündürlük nədir? 4. 8-in yarısı 4-dür. Onda radius da hündürlüyün yarısı idi. 4-ün yarısını da elədik ki, deməli çevrən radiusu 2 imiş. Doğru cavab A bəndidir. E, sonra gəldi 38. İti bucağı 60 e, bərabər. Yenə yenə eyni tipli məsələdir əslində. İti bucağı 60, oturacaqların fərqi 2√3/3 olan trapeziyanın daxilinə səmin çevrən radiusunu tapın. Əvvəl yenə görək bir dənə şəkildə baxaq. Deməli iti bucağı 60-dır. Bura 60 dərəcədir. Çəkdim bu hündürlüyü. Bura 90-dır. Məcburam bura 30 dərəcədir. Bura A-dır, burada B-dir. İti bucağı 60, oturacaqların fərqi 2√3/3. Aşağıya böyük olduğuna görə B-çıxılsın A nədir? 2 kökün altında 3. ota üçən trapesiyanın daxilə çəkmə çevrə raiosunu tapın. E, bilirəm ki, a + b yenə də bununla bunun cəmlə bərabərdir. Gəlin belə edək. Hər tərəfi bu bir tərəfdən aşağı salaq, gətirək burda yerinə qoyaq, tənlik həll edəyək. Bunu da necə edə bilərik? Bunun yan tərəfi olsun deyək x. 30 dərəcə bucaq qarşısında ki katet x bölünsün 2-dir. En iyi yerden buradan bir tane hündürlük çeksem bu balaca hisse de x bölünsün içiye beraberdir. x bölünsün içiye beraberdir. Ee, bu b'dirsə, ise Burası bu a'dı bu hisse de a'dı. Yəni bundan bunu çıxanda kök altında 3 idi. Bu hissədən bu hissəni çıxanda x/2 üstə x/2 qaldı. Baxın, böyük oturacaq nədir? x/2, x-də yan tərəfə demişəm, bərabər yanlıdır. Üstdə yenə x/2 üstə yə burada bura bərabərdir də a'dır. Bundan böyük oturacaqı a'nı çıxanda şərtə görə 2 kök altında 3'dür. Bula getdik ixtisar oldu x = 2 kök altında 3. Yəni belə çıxır ki, iti bucağı 60 dərəcə olan bərabər yanlı trapesiyada Elə yan tərəf oturacaqların fərqinə bərabərdir. Yəni içəri qatda 3 oldu. Bunu da bir nəticə kimi yadınızda saxlaya bilərsiniz və yaxud da öz üzərindəfə ola bilərsiniz. Sadə bir şey. İndi iş qaldı nə? Bunun nəyi soruşur? Çevrənin radiusunu soruşurdu. Onda mən nə etməliyəm? Hündürlüyü tapmalıyam. X-i tapdım 2 kökün altında 3. Dədim ki, 30 dərəcə bucaq qarşısında katet ipetonzun yarısıdır. Yəni bura 2 kök altında 3düsə bura kök altında 3dür. 60 dərəcə bucaq qarşısına katet, yəni h, bucaqda 3ün, e, deməli ki, bucaqda 3ün, bucaqda 3m-sinə bərabər olacaq. Oldu 3. Üç. Hündürlük 3düsə, onda radius nə oldu? 3ün yarısı 1.5. 38-ə doğru cavab B bənd. Sonra davam edək. Davam edək. Gəlir 39 nömrəli məsələ. Deməli 39 nömrəli məsələdə deyir ki, çevrənin xaricinə kiçik oturacağı 6 sm olan bərabəryanlı trapesiya çəkilmişdi. Deməli çevrənin xaricinə trapesiya çəkilmişdi. Çevrənin xaricinə ikisi 6 olan bərabəryanlı trapesiya çəkilmişdi. Və trapesiyanın kiçik oturacağı 6-dır. Sonra çevrənin yan tərəfləri ilə toxunduğu nöqtələrin, yan tərəflərə toxunduğu nöqtələri birləşdirən parça uzunluğu 10-dur. Böy ölçürəcəyi tapın. Əslində bu məsələdə bir diaqonal çəkirik biz. Sonra bu balaca üçbucaqla deməli burdakı balaca üçbucaqlara oxşardığı tətbiq etdikdən sonra bir dənə xassə əldə edirik. Sadəcə bu kiçik məsələ üçün hər dəfə bunu göstərməmək üçün o qaydanı qısa da verirəm belə deyək. Yadımıza saxlayırıq ki, çevrənin xaridən çəkilmiş bərabəryanlı trapesiyada yan tərəflərdən ötürəcəklə toxunma nöqtələrini birləşdirən xəttə e, a x desəm, oturacaqlar ab olsa, onda o x bərabərdir 2ab bölünsün a üstə b düsturu ilə tapa bilər. Yəni oxşarlıqdan çıxan bir qaydadır. E, o zaman tətbiq eləyə həmin qaydanı bura. Bu orta xətt, yəni orta xətt deyil də, yəni toxunma nöqtələri birləşdirən xəttdir bərabərdir. 2 vur 6 vur oturacaq oturacağa x deyim bölünsün 6 üstə oturacaq 6 üstə x-a. Sonra burdan nə alacağıq? 10 e, idi bu. Vuram çarpazına 6-nı 10-a vurdum, 60, 10-u x-ə vurdum. 10x bərabərdir 2 6-nın 12, 12-nin də x-ə vurdum, 12x. Buradan da alındı. 12x-dən 10x çıxdım. 2x 60dirsə, x-in də biri 30dur. Yəni x də demişdim oturacaq ha. Deməli bu oturacağı 30dur. Yəni sadə bir dənə qaydadır. Bu toxunma nöqtələri ilə birləşən xətt bərabərdir 2AB vurulsun a üstə b. A və B də trapesiyanın oturacaqlarıdır. 40 nömrəli məsələdə yenə həmin qaydadan həll oluna bilər. 41 nömrəli məsələyə baxaq. 41-ə baxaq. Oturacaqları 6 1 və yan tərəfi 4 olan trapeziyanın daxilına çəhmi çevrənin, yəni trapeziyanın daxilına çəhmi çevrələn uzunluğunu tapın. Yəni kifayət qədər sadə bir məsələdir, biz bundan artıq e, dəfələrlə de, e, dedik. Gəncəvə e, şəkli çəkək. Deməli bir dənə trapeziya verilib, bərabər yanı olub-olmaması haqqında heç bir şey deyilmir. Deməli bir bura bir üç üçü təqribən böyütəcək 6-dır. Deməli bir tərəf 4-dür, bir tərəfdə bilinmir nədir və bunun daxına çəkilən çevrənin radiusunun uzunluğu soruşur. Əvvəlcə radius tapmalıyıam də uzunluğu tapmaq üçün. Xarici çevrəyə çəkildiyin qarşı tərəfləncəyin bərabərdir. 1 üstə 6 7-dir. 4 üstə nə eləyəndə 7 eləyər, 3. Deməli burada 3-dür. İndi iki dənə hündürlüyü çəkdim burdan. Bura deyirəm x, e, bura isə deyirəm y. Bilirəm ki x üstə y nəyə bərabərdir. Bura 1dirsə, bura da 1dir. Və ümumiyyət də bura bütövlükdə 6 idi. Deməli x + y 5 idi də. İkisi bir yerdə 5dirsə, üstünə 1 gələndə 6 eləsin. Sonra keçirəm bu balaca üçbucağa, bu balaca üçbucağa Pifaqor teoremini tətbiq eləyirəm. Bilirəm ki, h-nin kvadratı nəyə bərabərdir? 16 - x-in kvadratı, 16 - x-in kvadratı. Eyni zamanda h-nin kvadratı 9 - y-nin kvadratına bərabərdir. 9 - y-nin kvadratına bərabərdir. O zaman elə bu da buna deməli bərabərdir. Sonra bunu sadələşdirmə aparıb mənfi x kvadratı atıram bu yana, olur x-in kvadratı - y-nin kvadratı. Onu da vuruqlara ayırıram bərabərdir 7. Bu bitəndəyim, bir də x üzərinə gələnsən y bərabərdir 5 bu tənlik. Burda x üstə y-nin 5 olduğunu nəzərə alsam, aşağıdakı tənliyə bir şey etmərəm, olduğu kimi qalsın 5. Yuxarıda x - y bərabərdir, bura 5 olduqla 7-ni böldüm 5-ə. İndi e, belə deyim, mənə radius e, uzunluq lazımdır. Bunun için radius lazımdır. Radius tapmaq için de hündürlüğü tapıb yarıya bölsem kifayetli. Demek ki, ben de hündürlüğü tapmalıyım hal-hazırda. Hündürlüğü tapmaq için de bir tane x'i bilsem, 4'ün kvadratından bu x'in kvaratına çıxıb hündürlüğü taparam. E, ee, i̇ndi bu adi sistemini bir tərəf tərəfi toplayaq. Oldu. 2 dənə x bərabərdir. 5 üstə 5 7. 5, 5, 25 üstə 7, 32. 5 də 32 eləyir. Yayıya da böləndə eləyir 5 də 16. X-i tapdım 5 də 16. İndi isə gəldik hündürlüyü tapmağa. Hündürlük bərabərdir kökün altında 4-ün kvadratı - x-in kvadratı. Yəni 4-ün kvadratı 16 - 5-də 16-nın kvadratı. Yəni 25-də 16-nın kvadratı. Bunu da belə yazıram. Da 25-də 16-nın kvadratı yazıram. 16-nı vurub 25-ə surətə qaldıracam. 25 e * 16 - 16-nın kvadratı / 25. İndi baxaq. Burda 16-nın ortaq vuruğu çıxardaq. 16 vurulsun. Qalır 25 - 16, yəni 9. Məxrəcdə də 25. 16-dan çıxdı 4, 9-dan çıxdı 3, 5-dən çıxdı 25-dən çıxdı 5. Onda hündürlük nə elədi? 4 üçün 12, 12-ni də 5-ə böldüm. Etdi 2.4. Hündürlüyü tapdım? 2.4. O zaman radius nə olacaq? Bilirəm ki radius də bərabərdir hündürlüyün yarısı. 2.4-ün yarısı 1.2. Əslində elə hündürlüyü diametrdir. Uzunluğu da elə tapa bilərik, amma sadəcə həmişə radiusu tapaşıq deyə bu dəfədə belə edək. Hündürlüyün yarısı 1.2. L = 2π olduğundan 1.2-ni də 2π-yə vuranda, 1.2-ni də 2π-yə vuranda o olur 4.2 pi. Yəni L = 2 pi vur 1.2 o da bərabərdir 2.4. P 41-də doğru cavab deməli E bənd. Yenə 42 nömrəli məsələ eyni tipli məsələdir. Davam edək biz. Keçək digər səhifəyə, artıq çevirəm özüm, bitirmək üzrüyük. Deməli gör 3. Yan tərəfi 4, iç bucağı 60 dərəcə olan bərabəryanlı trapeksiyanın daxilinə çevrə keçərilmişdir. Bərabəryanlı trapeksiyanın deməli daxilinə çevrə çəkilib, yan tərəfi 4-dür və iç bucağı da 60 dərəcədir. Hündürlük çəkdim. Mənal tərəfi üstəcəklərsən soruşur. Hündürlük çəkdim. 90, 60, bura 30 dərəcə. 30 dərəcə bucaq qarşısında katet, hipotenusun yarısıdır. Bura 4-dürsə, bura da 2-dir. Burada 4dir, yan bərabərliyin olduğu ilə. Bərabərliyində bu hissə ilə bu hissəyə bərabərdir. Bura 2dirsə, deməli bura da 2dir. Hə. İndi qaldı bu xırda hissələri tapmaq. Bunlar da nədir? Qarşı tərəflərin cəmi bərabərdir axı. 4 ilə 4-ün cəmi 8dir. Bura ilə də burağın cəmi 8dir. Bura xdir, bura xdir. Oldu 2x üstə 4 də, elə bu 4 ilə 4-ün cəmə bərabər olmalıdır. Yəni 2 üstə e, x üstə x 2x üstə 2 üstə 2 etdi 4, 4-lə 4-ün cəminə bərabər olmalıdır. x etdi 2. Deməli balaca oturacaq 2-dir. Böyük oturacaq 2 üstə 2 üstə 2 6-dır. 2 və 6 doğru cavab C-və. 43 də eyni tiplidir. Daha doğrusu da 43-ü yazdık. 44 də eyni tiplidir. 45-ci məsələyə keçək. Çevrə xaricinə çəkilmiş düzbucaqlı trapeksiyanın oturacaqları 10 sm və 15 sm olarsa, onun hündürlüyünü tapın. Deməli, 45-də birdən nə istəyir? 45. Deməli, çevrənin xaricinə çəkilmiş düzbucaqlı trapeksiyanın. Yəni bir dənə çevrə var və bunun xaricində bir dənə düzbucaqlı trapeksiya var. Oturacaqları 10 və 15 olarsa onun hündürlüyünü tapın deyir. Deməli bizə aydındır ki, hündürlüyü tapmalıyıq indi. E, dəqiq bilirik ki, qarşı tərəflər cəm bərabərdir həmişə xassəmizdən. Bu olsun h, bu olsun a tərəfi. Bilirəm ki, 10 üstə 15-in cəmi h üstə a-dır. O zaman h üstə yəl, a nəyə bərabərdir? 25-ə. Biz də belə deyək də Bu həşa sürüşdürüb gətirdim bura, paralel keçirtdim. Qarşı tərəfə bərabər olduğundan burada 10-dur. Ümumi 15 idi, burada 5-dir, burada həmin h-a bərabərdir. Keçirəm Pifaqor teoreminə. Bilirəm ki, a-nın kvadratı bərabərdir h-ın kvadratı üstə yəni sin 25-ə bərabərdir. Bunu artıq əvəz edib burada yazmaqdansa sadələşdirmək daha məqsədə uyğundur. H-in kvadratını sol tərəfə atanda a-h a üstə h = 25-dir. h üstə a Daha doğrusu, a-nın və h-in kvadratı, kvadratı 25-dir. Bəli. Daha doğrusu h üstə a 25 olduğuna görə 25-i 25-ə böldüm 1. Deməli a-x h 1-dir. Çünki bu 25 idi. 25-i nəyə vuran da 25 eləyir? 1-ə. Deməli a-x h 1-dir. A üstəyənizin h, yəni h üstəyə h 25-dir. Bizdən soruşur hündürlüyü. Bu tənliklə bu tənlik tərəf-tərəfə çıxsam, a-lar gedər. Olar 2h = 25-dən 1 çıxdım İ 24, h də bərabərdir 12. 45-də doğru cavab A bənd. 46 Mən 46-ya da əvvəl çoxlu nümunələr yazmışıq. Vaxt itirmək istəmirəm artıq. Oturacaqları 12 və 20-dir və daxilinə çevrə çəkmək mümkündür. Deməli, ə, qarşı tərəfləncə bərabərdir. Bunun qarşı tərəfi nədir? 32. Deməli, digər iki qarşı tərəfinəcəyim 32-dir. Perimetri də elədir. 32 + 32, 32 = 64. 47 də 46 -də misalındandır. 48-ə aid əvvəllər də nümunə göstərmişəm. 360 bu bucaqlarla mütənasib bölürük. Sonra odur bucaqlının ə kiçik bucağı bu bucaqların kiçeyinin yaşına bərabər olur. Sonra baxaq 50-yə. Gəlin 50 nömrəli məsələnin əvvəlcə şərhini çəkək. Ə deməli 50. Daxilə çəkmə çevrəsinin uzunluğu 9π-dir. L bərabərdir 2π, r bərabərdir 9π-dir. π-lər getdi, ixtisar, r bərabərdir 4.5. Yəni bu çevrənin radiusu 4.5. Radius 4.5-dirsə, aydın məsələdir ki, hündürlüyü nədir? 4-də hündürlüyü radiusun 2-sini isə bərabərdir. Hündürlüyü 9-dur. Hündürlük 9-dur və deyir ki, kiçik oturacaq, yəni b isə bu 6-ya bərabərdir. ABC trapesiyasının böyük oturacağını tapın. Böyük oturacağını tapın. Deməli bu hündürlüyü yenə bayaqki üsulla sürüşdürdüm bura. Bura 6 olduğunu görə bura da 6. -dır. Bura hündürlük 9dur, burada 9dur. Bura olsun bir dənə x. Burada olsun bir dənə y. Bilirəm ki, qarşı bucaqların cəmi bərabərdir, yəni 9 üstə y xariciyə çevriləcəyini öyrə. 6 üstə 6 üstə x-ə bərabərdir. 6 üstə 6 üstə x-ə bərabərdir. O zaman oldu ki, y - x nə oldu? 12-dən 9 çıxdım 3. Və digər yandan y-nin kvadratdan x-in kvadratını çıxanda 9-un kvadrat eləyir də Pifaqor teoremi ilə y-nin kvadratı çıxılsın x-in kvadratı bərabərdir y-çıxılsın x y üstəlsin x bərabərdir 9-un kvadratı 81. y-çıxılsın x 3 olduğundan y üstə x nədir? 81-i 3-ə böldüm 27. Oldu sadə bir tənlik. y-çıxılsın x 3-dür. y üstə x bərabərdir nədir? və etapdım ki 27-dir. Məndən nə soruşurlar? Böyük oturacağı, yəni x-i tapıb 6 ilə toplamalıyam. Ona görə bu tənlikdən, bu tənliyi yenə tərəf-tərəfə çıxıram. y-lar getdi. x-dan -x-i çıxanda -x toplama x olacaq. Olacaq 2x = 27-dən 3 çıxdım 24, x-in də biri 12-dir. Onda böyük oturacağı nə olacaq? 6 üstə 12 18. 50 nömrəli sualda cavab 18. 51-də yenə eyni ardıcılıqla həll ediləcək. Sonra Desə 52-yə deyir ki, düzgün çoxbucağının xarizinə çəkilən mi çevrənin e, uzunluğunun 52. N bucaqlıqdan söhbət gedir. Düzgün çoxbucağın xarizinə çəkilən çevrənin uzunluğunun onun tərəfinə nisbəti tərəfin uzunluğuna nisbəti 2p-dir. Çoxbucağın neçə tərəf var? Biz də bilirik ki, xarizə çəkilən çevrənin ümumi tə çevrən uzunluğu 2p r-dir böl a. Sonra da bilirik ki, bu 2p bayaq da r-in düsturunu dedik ki, ə e, bayaq elə bir düstur yazdıq da. Göyə belə ed qalsın. A-nın düsturu nə idi? A bərabərdir 2r sinus 180 böl n. 2r sinus 180 böl n. Bizə dedilər ki, bu 2pdir. 2p ilə getdik ixtisar, r-lər getdik ixtisar. Oldu 2 sinus 180 böl n bərabərdir 1. Yəni sinus 180 böl n bərabərdir 1/2. Sinus hansı bucaqda 1/2 bərabərdir? 60 e, üzr istəyirəm 30 dərəcədə. 30 dərəcədə onda m bərabərdir 6. Sən də məni düzgün altıbucaqlıqdan söhbət gətirmiş. Eyni qayda ilə 53 nömrəli məsələni də həll etmək olar. Sonra baxaq 54-ə. Oturacaqları 6 və 12 olan düzbüzəli trapesiyan daxilində çəkilmiş e, çevrənin diametrini tapın. Demə düzbucaqlı trapesiyadır. 6-dır, 12-dir. Daxilə çəkmə çevrən diametrinin elə əsində görürük ki, bu həm də elə radiusu, e, üzr istəyirəm, hündürlükdür də. Bunu çəkdim bura. Bu isə 6 olduğunu öyrə. Ümumi ə, deməli 12-dir bura da qaldı 6. Sonra 6 qaldı. Yenə də xarici çevrə çəkiləndə qarşı bucaqların cəmi bərabərdir. Bura h-dir. 2-dən h-ı soruşurlar. h elə diametr olacaq bura h də buru olsun x bilirəm ki h üstə x bərabərdir 6 üstə 12 18dir yenə bayaqçı metodumuzdan istifadə edirik x-in kvadratından 6-nın kvadratını çıxandır yəni h-in kvadrat üstə 6-nın kvadratı x-in kvadratı eləyir x-in kvadrat, kvadrat bərabərdir h-in kvadrat üstə 6-nın kvadratı bunu da e, x-in e, h kvadratını sol tərəfə atsam olacaq x-x h x üstəlensin h bərabərdir 36 və h üstə x 18 olduğundan x - h 36-dan 18-ə böləndə 2 edir. Və x üstənin h-i isə 18-dir. Mən h-i tapmaq üçün bu tənlikdən bu tənliyi yenə çıxıram. x-lər gedir ixtisar. 2h = 16. 18-dən 2 çıxdım. h də bərabərdir 8. 54 nömrəli məsələ bitdi. 58 nömrəli məsələ e, 54 bitdi. Bəli, 55 də eyni tiplidir. Baxaq 56-ya ən altiyim. Deməli 56-da nə deyirlər bizə? Deməli bir e, düzbucaqlı trapesiya verilib. Daxilinə çevrə çəkilmiş, məlum, daxilinə çevrə çəkilmiş trapesiya verilib. Amma çevrəni çəkməyib və abp ad accd-dir. Yəni bu hissə ilə bu hissəyə bərabərdir. Gəlin e, bunun adını qoyaq, e, x deyək buna. Bu olsun x. Bura olsun h, bu hündürlükdə mən çəkdim, bu da oldu h. Bura 3 olduğundan bura da 3-dür. Görə nə soruşur? Trapeziyan perimetrini soruşur. Tema da daxilnə çevrə çəkildiyinə görə elə h üstdə x-in cəmi 3 üstdə buranın cəmidir. Bir dənə məsələ buranı tapmaqdır. İndi bir dənə diqqətli fikir verirəm bu üçbucağa. Görürəm ki h-ın kvadrat üstə 3-ün kvadratı x-in kvadratıdır. Yəni x-in düzbucaqlıqdır axı üçbucaq da. x-in kvadratından h-ın kvadratı çıxanda 9 eləyir. Sonra bura baxıram. Görürəm bu da düzbucaqlıdır. Yenə x-in kvadratdan h-ın kvadratdan çıxmaq bura bərabərdir. Axı x-in kvadratına h-ın kvadratı çıxmaq x-in kvadratına h-ın kvadratı çıxmaq 9dur. Bu, Buradan da x-in kvadratına h-in kvadratını çıxmaqdır. Deməli buranın kvadratı 9dur. Yenə yəni burada 3dür. Yəni bu üçbucaqla bu üçbucaq bərabər üçbucaqlardır. Bu da 3dür. Onda oturacaqlar nə oldu? 3 və 6. Cəmi nə oldu? 9. Daxilənə trape çevrə çəkildiyinə görə qarşı tərəflərin cəmi bərabərdir. Yəni bura ilə buranın cəmi 9dursa, bura ilə də buranın cəmi 9 eləməlidir. Onda perimeter 2 vurdu 9, 18 oldu. Sonra 57-də nə deyir? ə DC oturacaqlarının fərqi 8. Deməli, iti bucağının kosinusu 5/4 olan trapesiyanın daxilinə çevrilə çəkilmişdir. Trapesiyanın perimetrini hesablayın. Şəkli çəhə yenə də 57. Deməli, bərabərliyin trapesiyanın daxilinə çevrilə çəkilmişdir. bura paralel trapesiyadır. Bu olsun iti bucaq alfa. Kosinus alfa nədir? Bitçi katetin hipotenusa nisbəti. Yəni bunu buna bölməyə şəraitə görə 4/5-dir. O zaman bura 4x, bura 5x deyə bilərəm, çünki nisbət 4/5-dir. Və eyni qayda ilə burdan da hündürlük çəkdim. Yəni, bərabər yanlı olduğunu görə, yenə yəni, bura da 5x, bura da 4x olur. E, o təracaqların fərqi 8-dir. Bura olsun a, bura da olsun a bərabərdir axı onlar qarışıq düzbucaqlıqda bu fiqur. Onların fərqi 8-dir. Yəni 4x üstə a üstə 4x, yəni 8x üstə -də a-dan çıxanda a-nı 8 eləyirik. A-lar getdi, deməli x1-dir. Onda bu trapeziyanın tərəfləri yan tərəfi 5-dir, yan tərəfi 5-dir, burası 4-dür, burası 4-dür. Nə oldu? 5 üstə 5 10, qarışıq tərəflərin cəmi bərabər olmasına istifadə eləyirəm, yenə 10. Bərabərdir a üstə a 2a üstə 4 üstə 4 8. Onda a də elədir 1. Deməli burada 1 imiş, elə burada 1 imiş. Məndən perimetri soruşur. Bu da nədir? 5 + 5, 10 + 1, 11 + 4, 15 + 4, 19 + 1, 20 perimetr oldu 20. 58 də yenə həmin tipinə həll olunan məsələdir. 59 nömrəli məsələdə nə deyir? Artıq biz bununla dəfələrlə yazdığımız elə hardasa bir mövzuyu başdanə belə oldu. Çevrənin xariciən trapesiya çəkilib, qarşı tərəflər cəm bərabərdir. K4 L6 K4 L6-dsə cəm 10-dur. Onda M üstə e N-in də cəmi 10-dur. Yəni perimetri nədir? 20. Birə uyğun gəldi CE. Yəni bu məsələdən artıq bir dəfədən yazdıqdı ya. Məncə məsələ aydın olub. K 8 elə ondur. Bura 8-dir, bura 10-dur. Cəm nədir? 18. Xaricinə çevrə çəkildiyini görə bununla bunun da cəmi 18-dir. M üstə 18 olan yoxdur. Bununla bu cəmi 18, bununla bu cəmi 18. Perimetri 36-dır oldu A bəndi. 3-ə baxıram. 6-dır, 8-dir. Cəm 14. Onda m üstə n 14-dür. D bəndi. Bura 14-dür, bura 14-dür. Deməli perimetri 38-dir D bəndi. Sonra ə, 60 nömrəli məsələdə 59 nömrəli məsələdi qaldı 61 və 62, bir də 63. Deməli nə deyir bizə 61-də? Şəklinə diqqətli fikir veririk. Deməli ə, daxilinə çevrə çəkilmiş bərabəryanlı trapesiya, yəni bir dənə bərabəryanlı trapesiyadır bu 61 nömrəli sual. Daxilinə çevrə çəkilib. Yenə bu çevrə çəkilməyinin nə əhəmiyyəti var? O demək ki qarşı tərəflər cəm bərabərdir. Yəni bu deməkdir ki Eh, mən hündürlüyü soruşuram. Bu hündürlüyü soruşur. Kiçik büy ötrəcəyi x verilib, digərinə baxın x + 6 yazılıb. Deməli bura x-dir, bura x + 6-dır. Bura x olduğunu görə bura da x-dir. Cəmi x + 6 eləyəcək. Deməli bura ilə buranın cəmi 6-dır. Bərabərliyinin olduğunu görə hər biri nədir? 3-dür. Yan tərəflər isə bərabər yanı deyildi, bərabərdir 10-dur, 10-dur. 10'dur. Hündürlüyü tapmaq da mənəcə daha çox sadədir. h = kök altında 10-un kvadratı - 3-ün kvadratı e, 100-dən də çıxdım 9 elədir. Çeşəltdə 91. 61 nömrəli də sual eynidir, gəldi sonuncu 61-i yazdım, 62-də eynidir gəldi nəhayət. 63 nömrəli sual. Deməli, e, oturacaqlarının fərqi 10, perimetri 52 olan trapesiya çevrə xaricinə. Trapesiya çevrənin xaricinindədirsə, çevrə trapesiyanın daxilindədir. Bura B-dir, bura A-dır. Buların fərqi nədir? 10dur və perimeter 52-dirsə, deməli bununla bunun cəmi və bununla bunun cəmi bərabərdir və bunlar hamısı bir yerdə 52-dirsə, 52-ni böldüm 2-yə 26. Deməli a ilə b-nin cəmi 26-dır və bununla da bunun cəmi 26-dır. Yəni b ilə a-nın da cəmi 26-dır. Ə e, artıq burdan sistemi həll etmək çox asandır. 2b = 36, b = 18. 18-dən nə çıxanda 10 eləyir? a = 8. x-da kiçiyi soruşurdu, o da 8. Beləcə şagirdlər, bununla da çevrəm ölçüsü nəhayətdir artıq. Bu 4-cü video olur, bitiribsə təhvil verə bildim. Ümidvaram ki, nəsə öyrənibsiz. Ə e, fikirlərinizi bizlə şərhlərdə bölüşün. Baxdığınız üçün təşəkkür edirəm. Çox sağ olun.